Hesab edirəm ki, həmin yeni konstitusiyada ilk dəyişəcəyimiz məsələ Azərbaycan dövlətinin adının dəyişdirilməsi olmalıdır. Biz bütöv Azərbaycanın cəmi 20%-ni təşkil edirik. Ona görə bizim haqqımız yoxdur ki, Azərbaycan adını iddia eləyək. Ölkəmizin adı olmalıdır Şimalı Azərbaycan. Necə ki, başqa bölünmüş xalqlar, məsələn, Cənubu, tutaq ki, Koreya var, Şimali Koreya var. Yəni, bizdə də yəni, bütün dünya birliyi bilməlidir ki, Azərbaycan 200 il əvvəl iki imperiya tərəfindən ikiyə bölündü. Yəni, biz ikiyə bölünmüş bir xalqıq. Düşünürəm ki, bu həm də Cənubi Azərbaycanlılar üçün bir əlavə stimul olar.